70'den çox yaşı olan Amalia nənə Sumqayıt şəhəri 3-cü mikrorayon 19B ünvanında yerləşən 12 mərtəbəli binanın 10-cu mərtəbəsində yaşayır. O, hər gün azı 2 dəfə evinə aparan 180 pilləni qalxıb enməli olur. Səbəbi yaşadığı binada 2 liftin olmasına baxmayaraq onların işləməməsidir. Mən 10-cu mərtəbədə oluram. Hər gün bazara dükana getməli olurum. Yaşlı adamam çıxıb düşə bilmirəm. Bəzən baxdan liftlər tez-tez xarab olur, işləmir. Zəng edəndə deyirlər ki, indi gəlir, bayaq gəlir. Gəl çıxan olmur ki, onu düzəlsin, düşək gedək yəni, xəstəxanaya mı, bazara dükana mı? Əziyyət çəkirəm, hə. Ayaqlarımız ağır yaşlı adamlıqda. Verilişimizə müraciət edən sakinlər deyir ki, sözü gedən ünvanda yerləşən bu binada illər öncə həm yük lifti, həm də sərinşin lifti yenisi ilə əvəz olunub. Amma yük lifti xarab olduqdan sonra sərinşin lifti yükləndiyindən o da tez-tez sıradan çıxır. Təbii ki, çox mərtəbəli binalarda liftin olması insanların mənzil başına tez və rahat çatmasına xidmət edir. Amma sakinlər bu xidmət üzünə həsrət qalırlar. Bu azmış kimi pilləkənlərin darısqallığı da sakinlərə əziyyət verir. Lift adam qaldı. Knopkanı bastı, xəbər elədi. Dedi ki, 7-ci adamsınız, dedi, 4-cü adamsınız. Liftdə qalan ölməlidir. Nə qədər adam var burada? Adam mexaniklər var, zəng eləyin, göndərin də bəri. Lap xəstəmiz olur, skori gəlir, skori çıxmır 12-ci mərtəbəyə. Valla çıxmır, xəbər eləyin, neçənci mərtəbədə qalırsınız? Deyirik ki, 12-də, 9-da. Deyirik, yox, biz ora çıxa bilmərik. Onda xəstə ölməlidir. Yükdaşıyan lift çoxdan işləm verir. Nə vaxtsa zəng eləyib deyirsən, gəlmirlər kümək eləməyə, nəsə çıxartmağa. Fəhlə gətirəsən gərək, pul verəsən, fəhlə özü 500 çıxartmalıdır. Lab istəyir, ağır xəstə olsun ha, ağır xəstə olsun. Çağırırsan ki, gəlsinlər. Deyir ki, bu vaxtı gələ bilmərik. Elə o günlər işdən gəlir, gəlinim istəyir, oğlum olsun. Saat birin yarısıdır, gəlirlər, lift işləmir. Elə özümüz olsun, ürək xəstəsi adamlar da hamısı, heç biri. Heç vaxtı. Bax, əlil var burada, ondan sonra, bax, xəstəsi var, qocası var. Mən 12-ci mərtəbədə yaşayıram, xəstə uşağım var. Böyle lif heç işləmir. Mən yükü əlimdən, məsəlçin, bir remont eləyim, gələ mən əlimdə dartam yuxarı. Ondan sonra bir şey ala bilmirəm. Məsələn, 12-ci mərtəbə, mən o divan aldım, mən əlimlə çıxartmışam divanı. Ondan sonra lifti bir də gördün, obrusu xarab oldu, uşaqla düşmüşəm, xəstə uşağı da görmür. Onu mən özüm belə çıxardıram da, elə-belə piyada. Gidəy, bu, burada liftə qala, ha. Vso, ürəyin parter ölərsən. Ventilasiyan yed, svetan yed. Binalarında quraşdırılan hər iki liftin davamlı olaraq işləyəcəyi xəyalı ilə yaşayan sakinlərin problemini Sumqayıt Şəhər İcra Hakimiyyətinə ünvanladıq. Sumqayıt Şəhərində lift təsərrüfatının yenidən qurulması ilə əlaqədar ötən 6 il ərzində mühüm tədbirlər həyata keçirilib. Azərbaycanda ilk dəfə olaraq Sumqayıtda yaradılmış lift təsərrüfatının intellektual idarəetmə mərkəzi fəaliyyət göstərir. Bütün liftlərin bu mərkəzə qoşulması, əhaliyə keyfiyyətli xidmətin göstərilməsi məqsədi ilə çoxmənzilli binalarda müasir yeni elektron tipli liftlər quraşdırılır. Son illərdə artıq 500-dən çox lift yeniləri ilə əvəz olunub, sözü gedən binanın girişində də hazırda bu istiqamətdə işlər həyata keçirilir. Həmin girişdə 2 lift əhaliyə xidmət göstərir ki, hazırda bu liftlərdən birində yenilənmə işləri həyata keçirilir. Qısa müddətdə bu lift də yenisi ilə əvəz olunaraq sakinlərin xidmətinə veriləcək. Ümid edək ki, tezliklə məsələ öz müsbət həllini taparaq bina sakinlərini, ələlxüsus da bu binada yaşayan şəhid ailəsini sevindirəcək. 44 günlük vətən müharibəsində şəhid olan 23 yaşlı Rəhman Məmmədovun ailəsini.